People give gifts to show love, say thank you, or celebrate special days. İnsanlar sevgilərini göstərmək, təşəkkür etmək və ya xüsusi günləri qeyd etmək üçün hədiyyə verirlər. Gifts can be many things like books, clothes, or souvenirs from different places. Hədiyyələr çox müxtəlif ola bilər. Məsələn, kitablar, geyimlər və ya fərqli yerdən gətirilən suvenirlər. Some people like to get gifts that match their hobbies, such as a football signed by a famous player or a book from a favorite author. Bəzi insanlar öz hobbilərinə uyğun hədiyyələr almağı sevirlər. Məsələn, məşhur bir futbolcunun imzası olan top və ya sevimli müəllifin kitabı. The price of a gift is not the most important thing. Hədiyyənin qiyməti ən vacib şey deyil. A good gift shows care and thought. Yaxşı bir hədiyyə qayğıkeşlik və diqqət göstərir. In many countries, people give gifts on birthdays, holidays or special events. Bir çox ölkədə insanlar ad günlərində, bayramlarda və ya xüsusi tədbirlərdə hədiyyə verirlər. Some people open gifts right away, while others wait for the right time. Bəzi insanlar hədiyyəni dərhal açır, digərləri isə uyğun zamanı gözləyir. Giving and receiving gifts makes people happy. Hədiyyə vermək və almaq insanları xoşbəxt edir. It's a way to show kindness and make good memories. Bu, mehribanlıq göstərməyin və gözəl xatirələr yaratmağın bir yoludur. No matter the country, gifts are an important part of life. Ölkədən asılı olmayaraq hədiyyələr həyatın vacib bir hissəsidir. The passage is mainly about, mətn əsasən nə haqqındadır? The history of giving gifts, hədiyyə verməyin tarixi, different types of hobbies, müxtəlif hobilər, how to celebrate holidays, bayramları necə qeyd etmək olar, why people give gifts, insanların niyə hədiyyə verdikləri, doğru cavab D variantıdır. Which statements are true according to passage? Mətnə uyğun olaraq doğru fikirlər seçin. People give gifts only for birthdays. İnsanlar hədiyyələri yalnız ad günləri üçün verirlər. Xeyr. Some gifts match a person's hobbies. Bəzi hədiyyələr insanların hobbilərinə uyğun olur. Doğru fikirdir. The price of a gift is the most important thing. Hədiyyənin qiyməti ən vacib şeydir. Xeyr. Giving gifts can make people happy. Hədiyyə vermək insanları xoşbəxt edə bilər. Doğru cavab 2, 4, D variantıdır. Complete the sentence according to passage. Mətnə uyğun olaraq cümləni tamamlayın. People like to receive gifts that insanlar hədiyyə almağı sevirlər. Hansı hədiyyələri? That are expensive and big only. Yalnız baha və böyük olanı. Are always the same for everyone. Hər kəs üçün eyni olanı. Show care and match their interests. Onların qayğılarına, onların maraqlarına uyğun olanları. Come only from family members. Yalnız ailə üzvlərindən gələnləri. Doğru cavab C variantıdır. Choose the correct answer to the question. Suala düzgün cavab tələb olunur. Why do people give gifts? İnsanlar niyə hədiyyə verirlər? To collect more things, daha çox əşya, daha çox şey toplamaq üçün. To show kindness and appreciation, mehribanlıq və minnətdarlıq göstərmək üçün. To spend money on special items, xüsusi əşyalara pul xərcləmək üçün. To follow strict rules in their country, ölkələrindəki qaydalara əməl etmək üçün, ciddi qaydalara. Doğru cavabımız B variantı. Write one adjective from the passage which characterizes the word player. Mətndən player sözünü xarakterizə edən bir sifəti seçmək tələb olunur. Mətnə baxsaq, player sözünün qarşısında işlənən sözümüz famous doğru seçimdir. Traveling is fun and exciting. Səyahət əyləncəli və həyəcan vericidir. People travel to see new places, meet new people and learn about different cultures. İnsanlar yeni yerləri görmək, yeni insanlarla tanış olmaq və fərqli mədəniyyətlər haqqında öyrənmək üçün səyahət edirlər.
Some people like to visit big cities with tall buildings and museums. Bəzi insanlar hündür binaları və muzeyləri olan böyük şəhərlərə getməyi xoşlayırlar. Others enjoy going to the beach or the mountains to relax. Digərləri isə istirahət etmək üçün çimərliyə və ya dağlara getməyi sevirlər. There are many ways to travel. Səyahət etməyin bir çox yolu var. Some people take a plane because it's fast. Bəzi insanlar təyyarə ilə uçurlar, çünki bu daha sürətlidir. Others go by train, bus or car to enjoy the view. Digərləri mənzərədən zövq almaq üçün qatar, avtobus və ya avtomobillə gedirlər. Walking and biking are also good ways to explore new places. Piyada gəzmək və velosiped sürmək də yeni yerlər kəşf etmək üçün yaxşı yollardır. Every country has special food, music and traditions that make traveling interesting. Hər ölkənin özünə məxsus yeməkləri, musiqisi və ənənələri var ki, bu da səyahəti maraqlı edir. Before traveling, it is important to plan. Səyahət etməzdən əvvəl plan qurmaq vacibdir. People should check the weather and pack the right clothes. İnsanlar hava şəraitini yoxlamalı və uyğun paltar götürməlidirlər. Learning a few words in the local language can also help. Yerli dildə bir neçə söz öyrənmək də faydalı ola bilər. Traveling helps people make new friends and create happy memories. Səyahət insanları yeni dostlar qazanmağa və xoş xatirələr yaratmağa kömək edir. The passage is mainly about. Mətn əsasən nə haqqındadır? How to travel by train. Qatarla necə səyahət etməli? How to learn a new language. Yeni dili necə öyrənməli? The best countries to visit. Ziyarət ediləcək ən yaxşı ölkələr. Why traveling is interesting. Nə üçün səyahət maraqlıdır? Doğru cavab D variantı. Choose the correct answer to the question. Suala doğru cavab seçin. What do some people like to do when they travel? Bəzi insanlar səyahət edərkən nə etməyi sevirlər? They visit new places. Onlar yeni yerləri ziyarət edirlər. They stay at home. Onlar evdə qalırlar. They wear the same clothes every day. Onlar hər gün eyni paltarları geyinirlər. They eat the same food as at home. Onlar həmişə evdə yedikləri yeməkləri yeyirlər. Doğru variant A variantıdır. Complete the sentence according to passage. Cümləni tamamlamaq tələb olunur. Traveling helps people. Səyahət insanlara kömək edir. Nədə? Make new friends and memories. Yeni dostlar qazanmağa, xatirələr yaratmağa. Only visit the beach. Yalnız çimərliyə ziyarət etməyə. Stay in one place forever. Həmişə eyni yerdə qalmağa. Learn only about their own culture. Yalnız öz mədəniyyətlər haqqında öyrənməyə. Doğru cavabımız A variantı. Which statements are true according to passage? Doğru fikirlər seçmək tələb olunur. Some people like to visit big cities. Bəzi insanlar böyük şəhərlərə getməyi sevirlər. People always walk when they travel. İnsanlar həmişə piyada gəzir səyahət edərkən. Xeyr. Every country has special food and traditions. Hər ölkənin özünə məxsus yemək ənənələri var. Doğrudur. Traveling is only for young people. Səyahət yalnız gənclər üçündür. Yanlış fikirdir. Doğru cavabımız, doğru variantımız C variantıdır. Which word from paragraph 1 best fits the following definition? An area of sand or small stones near the sea. Paragraf 1-də, abzas 1-də hansı söz verilən tərifə uyğundur? Yalnız bir söz yazılmalıdır. Dəniz yaxınlığında qum və ya kiçik daşlardan ibarət bir sahə. Bu da çimərlikdir, yəni beachdir. Doğru sözümüz beach sözüdür. Choose the best option. Ən uyğun variant seçin. I packed all my clothes in my before leaving for the airport
Yəni hava limanına yola düşməzdən əvvəl bütün paltarlarımı nəyinsə içinə yığdım. Luggage, yəni bagajımın doğru cavab A variantı. Choose the best option. Ən uyğun variantı seçin. We booked our trip to make all the travel arrangements easier. Səyahət təşkilini daha da asanlaşdırmaq üçün biz sifariş etdik səyahətimizi. Məkanı ifadə edir. At a travel agency, yəni səyahət agentliyində doğru cavab D variantı. Choose the best option. Ən uyğun variantı seçin. Our final is Paris, where we will stay for a week. Bizim son məntəqəmiz Parisdir. Haradakı biz bir həftə qalacağıq orada. Destination, təyinat yeri, məntəqə deməkdir. Doğru cavabımız C variantı. Choose the best option. Ən doğru variantı seçin. My parents love traveling by boat, so we are planning to next summer. Valideynlərim gəmi ilə səyahət etməyi sevirlər. Ona görə də biz gələn ay planlaşdırırıq. Go on a cruise, cruiza çıxmağı doğrudur. Pack luggage, bagaj yığmağı. Buy a single ticket, tək tərəfli bilet almağı. Book a flight, uçuş sifariş etməyi təyyarə ilə. Doğru cavab A variantı. Write the missing word, write one word only. Cümlədə buraxılmış sözü yazmaq tələb olunur, yalnız bir söz. If you want to travel and come back, you need to buy a ticket. Əgər səyahət edib geri qayıtmaq istəyirsinizsə, nə cür bilet almalısınız? Geri dönüş bileti, yəni a return doğru sözümüzdür. Choose the correct statement according to text. Mətnə uyğun olaraq düzgün fikri seçin. Welcome to Ocean World. Ocean World, yəni okean dünyasına xoş gəlmisiniz. Explore amazing sea creatures. Watch dolphin shows and enjoy our interactive aquarium. Möhtəşəm dəniz canlılarını kəşf edin, delfin şoularına baxın və interaktiv akvariumumuzdan zövq alın. Bring your family for a fun-filled day. Ailənizi əyləncəli bir gün üçün gətirin. Tickets are free for children under 5. 5 yaşdan kiçik uşaqlar üçün bilet pulsuzdur. Only adults can visit Ocean World. Yalnız böyüklər okean dünyasını ziyarət edə bilər. Xeyr. Visitors can see sea animals and dolphin shows. Ziyarətçilər dəniz heyvanlarını və delfin şoularını görə bilərlər. Bəli. The aquarium doesn't allow families. Akvarium ailələri qəbul etmir. Xeyr. All visitors must buy tickets. Bütün ziyarətçilər bilet almalıdır. Xeyr. Doğru cavab B variantıdır. Choose a correct statement according to text. Mətnə uyğun olaraq düzgün fikri seçin. Hi Sam. Salam Sam. I'm so happy that you won the school spelling competition. Çox sevinirəm, şadam ki sən sözü hərfləmə yarışını məktəbdə qazandın. Your hard work and practice really paid off. Sənin zəhmətin və məşqlərin həqiqətən öz nəticəsini verdi. Congratulations, təbriklər. Let's celebrate this weekend. Gəl bu həftə sonu qeyd edək. Your friend Mark, sənin dostun Mark. Burada hansı fikir doğru səsləndirilir? Mark advised Sam to practice more. Mark Samə məsləhət verdi ki, daha çox məşq etsin. Xeyr. Mark congratulated Sam on his success. Mark Sam'i uğuru münasibəti ilə təbrik etdi, bəli. Sam lost the spelling competition. Sam spelling yarışını uduzdu. Xeyr. Mark invited Sam to a spelling contest. Mark Sam'i bu spelling yarışına dəvət etdi. Doğru cavab B variantı. Choose the correct variant. Düzgün variantı seçin. She studies English every day. O hər gün ingilis dili oxuyur. Studies sözü təsdiqdə verilib.
Onun inkarı doesn't-dır. Doesn't she, elə deyilmi? Doğru cavab A variantdır. Choose the correct variant. Düzgün variantı seçin. They were at the park yesterday. Onlar dünən parkdaydılar, elə deyilmi? Were təsdiqdə verilib, sualını inkarda verəcək. Weren't they? Doğru cavab C variantı. Choose the correct variant. Düzgün variantı seçin. We can go to the cinema tomorrow. Sabah kinoteatra gedə bilərik. Elə deyilmi? Can təsdiqdədir, inkarda verəcək sualını. Can't we? Doğru cavab D variantı. Choose the correct variant. Düzgün variantı seçin. The weather will be sunny tomorrow. Hava sabah güneşli olacaq. Will be'nin inkarı elə deyilmi? Won't it? Doğru cavab C variantı. Choose the correct variant. Düzgün variantı seçin. Jack and Emily went to the museum. Jack və Emily muzeyə getdilər, elə deyilmi? Went sözünün inkarı didlə düzəlir. Təsdiq olduğuna görə sualı da inkarda verəcək. Didn't they? Doğru cavab B variantı. Choose the correct variant. Düzgün variantı seçin. They don't like spicy food. Onlar ədviyyatlı yeməkləri sevmir. Elə deyilmi? Don't inkarda verilib. Biz onu təsdiqdə verəcəyik. Do they? Doğru cavab B variantı. Choose the correct variant. Düzgün variantı seçin. The weather is very cold today. Bugün hava çox soyuqdur. Təsdiqdə verilib. Elə deyilmi? Is-i inkarda verəcəyik. Isn't it? Doğru cavab D variantı. Choose the correct variant. Düzgün variantı seçin. He never eats fast food. O heç vaxt fast food yemir. Cümlənin inkarı does'la düzəlməlidir və içəridə inkarda verilib cümlə. Ona görə ayrıcı sualımız təsdiqdə olmalıdır. Yəni does he? Doğru cavab C variantıdır.